Qaxda istirahətə gedən 3 nəfər bədbəxt hadisə ilə üzləşib. Şəlalənin gözəl mənzərəsində selfie çəkmək istəyən dostların üzərinə daş düşüb. Hadisə bugün saat 12 radələrində rayonun İrisu kəndi ərazisində yüksək dağlıq ərazidən tökülən Ram Ramay şəlaləsinin ərazisində baş verib. Cəlilabad rayonundan Qax rayonuna istirahətə gedən 3 dost 28 yaşlı Orxan Məstəliyev, 28 yaşlı Tərlan Ağmaliyev və 30 yaşlı Mir Rəhman Salmanovun üzərinə şəlalədən gələn daşlar düşüb. Nəticədə Orxan Məstəliyev başından, sol çinindən, kürəyindən və qabırğalarından xəsarət alıb. Hər üç şəxs Qax Mərkəzi rayon xəstəxanasına aparılıblar. Bu xəstələrdən Məstəliyev Orxan Eldaroğlu bu deməli ciddi xəsarət alıb. Kəlləbeyin travması, bir də sol körpücük arteriyasının zədələnməsi şübhəli diaqnozla Gəncə şəhər ixtisaslaşdırılmış yardım xəstəxanasına göndərilmişdir. Digər iki xəstə Ağamaliyev Tərlan, Salmanov, Rəhman bunlar yüngül xəsarətlər olduğu üçün ambulator müşahidəsinə buraxılmışdır. Zərər çəkmişlərin sözlərinə görə həmin vaxt hər ikisi kimi onlar da şəlalənin gözəl mənzərəsində selfie, şəkil çəkmək istəyiblər. O zaman anidən şəlalənin baş hissəsindən daşlar tökülüb. Faktla bağlı araşdırma aparılır. Cabir Məmmədov, İlkin Ayfoğlu, Səs TV, Qax.